36 yaşlı İbrahim Teyyubov 10 il böyrəyindəki problemindən əziyyət çəkib. Deyir, bütün bu müddət dializ aparatına qoşulmadan və dərman qəbul etməkdən təngə gəlib. Nəhayət böyrəyini əməliyyat etdirmək üçün İrana üstümalı olub. Burada hələ şeylərə fikir verən yoxdur. Bunun qanında mikrof var, ciyərində problem var, ödündə problem var, mədəsində problem var, gözündə problem var, beynində problem var. Bunların hamısı yoxlanılmalıdır, sümüklərə kimi, iliklərə kimi. İranda onları bütün nə qədər xəstəliklər varsa, nə qədər mikroblar varsa, onları öldürməyincə, tam əmin olmayınca ki, sən əməliyyata girib, sağ girib, salamat çıxasan, ondan sonra əməliyyata salarlar. Amma burada o şeyə fikir verən yoxdur. Hepatit ilə də salarlar, başqa xəstəlik ilə də salarlar əməliyyata. İbrahim İrana şəfə dalıca gedən yüz minlərlə həmvətənlərimizdən biridir. Cənub qonşumuz ölkəmiz ilə viza rejiminin ləğvindən sonra ora gedənlərin sayı ildən ilə artmaqdadır. İnsanlarımız daha çox İranın paytaxtı Tehrana və 4 sərhəd vilayəti, Şərqi və Qərbi Azərbaycan, Ərdəbil və Gilanı üst tutur. Statistikaya görə il ərzində İrana 1 milyona dək azərbaycanlı gedir. Onlardan 300 mini məhz səhiyyə xidmətləri almaq üçün. Xarici ölkələrdə müalicəyə üz tutanlara dair araşdırma aparan ekspert Vüqar Bayramov deyir ki, İran klinikalarında aparılan əməliyyatların qiyməti Azərbaycanla müqayisədə 50%, dərmanların qiyməti isə 2,5 dəfə ucuzdur. Bununla belə ora gedən əhalinin az gəlirli təbəqəsi bəzi mənfi hallarla rastlaşır. Bu daha çox dəllallar tərəfindən təşkil edilmiş səhiyyə xidmətlərindən istifadəsi zamanı baş verir. Bunlar arasında yalançı dərmanların yazılması, real qiymətdən qat-qat artıq vəsaitin tələb edilməsi, uyğun olmayan xəstəxanaya aparılmasını göstərmək olar. Azərbaycan vətəndaşının İranda səhiyyə xidməti alması Azərbaycan üçün arzu olunan deyil. Çünki il ərzində çoxlu sayda Azərbaycan vətəndaşlarının İranda səhiyyə xidməti alması artıq ölkədən pulun İrana getməsi deməkdir. Və praktik olaraq bu Azərbaycan səhiyyə sisteminə daxil olmalı vəsaitin Azərbaycandan İrana getməsidir ki, bu da təbii ki, il ərzində milyonlarla vəsaitin Azərbaycandan İrana səhiyyə xidmətinin alınması üçün getməsinə gətirilir. Müalicəyə gedən vətəndaşlarımızın mənfi hallarla rastlaşdığını etiraf edən İranın Azərbaycandakı səfiri Möhsün Pakayın, aldadılanların İranın sərhəd və gömrük əməkdaşlarına müraciət edə bildiklərini və ən əsası bu cür halların qarşısının alınması üçün xüsusi komissiyaların fəaliyyət göstərdiyini əlavə etdi. Bu komissiyaların yaradılmasında məqsəd müalicə, dərman, əcnəblərin qaldığı mehmanxana və hətta istifadə etdiyi taksilərin qiymətinə nəzarət etməkdir. Fikrimcə, komissiyalar fəaliyyət göstərəndən mənfi halların sayı azalıb. Lakin ümumilikdə bu hallar İrana müalicə üçün gələnlərin sayına az təsir edir. Çünki İran tibbinin səviyyəsi yüksəkdir. İkincisi müayinə, müalicə və cərrahə üçün qiymətlər münasibdir. Üçüncüsü də yolun yaxın olması. Səhiyyə Nazirliyi isə bugün İranda müalicə olanlar arasında ölüm və xəsarət faktlarının da istisna olmadığı qənaətindədir. O ki, qaldı yerli peşəkar həkim mütəxəssislərinə, Nazirlik ölkəmizdə də onların sayının kifayət qədər olduğunu deyir. Nazirliyin Mərkəzi Neftçilər Xəstəxanasında çalışan cərrah urologu Rəşad Şolan 90-cı illərin sonunda dövlət xətti ilə Türkiyəyə təhsil almaq üçün göndərilənlərdən biridir. Tip üzrə fəlsəfə doktoru deyir ki, hazırda İrana gedib gələn böyrək daşı və sidik kisəsinin törəməsi kimi fəsadlarla müalicə alan 12 xəstəsi var. Yerli həkimlərə qarşı olan inamsızlıq isə bir növ sindrom halı alıb. Azərbaycanın istər özəl sektorunda, istər artıq mərkəzi dövlət sektorlarında da, yəni tibb ocaqlarında deyirəm, yüksək səviyyədə peşəkar xidmət göstərilir. Azərbaycan təbabəti dünya təbabətinə bir inteqrasiya olunub, olunmuş vəziyyətdədir, olunmaqda deyil, olunmuş vəziyyətdədir. Sadəcə yetərli maarifləndirmə ilə bizim insanımız da anlayacaq ki, artıq Azərbaycanda öz evimin içində normal bir şəkildə tibbi xidməti ala biləcəm. Cərrah uroloq inamsızlıqla yanaşı insanlarımızın xarici üz tutmasını ölkəmizdə hələ də icbari tibbi sığortanın yoxluğu ilə də bağlayır. İcbari tibbi sığorta haqqında qanunun təxminən 15 il bundan əvvəl qəbul olmasına rəğmən hələ də tətbiqinə başlanılmayıb. Deməli, ümid qalır gələn ilə. Halbuki xaricdə olduğu kimi tibbi sığorta tibb sahəsinin inkişafı üçün yerli kadrların yetişdirilməsi və maddi texniki bazanın olması yanaşı mühüm şərtdir. Sıravi vətəndaş üçün isə mühüm odur ki, səhhətini təsadüfi insanlara etibar eləməsin. İstər yerli, istərsə də xarici. İsmail Vətəliyev, Namiq Abdullah, Sultan Məmmədov, Hərəfdə.